Yadullah İsmailov, Naxçıvanın axundu, din adamı, Kərbəlayı, özünə Kərbəlayı deyən, Allah yolunu tutan bu insanın intim görüntüləri yayılıb. Bəli, belə ki, özü üçün xursuna gedir. Valla, billa, axırımız necə olacaq, məni dərd aparam. Beləsinə, əqidəsini, namusunu, qeyrətini bir dənə, nə bilim, ama görə, ekran arxasına qoyan bu yadullah kimləri çoxdur. Ona görə də həmən videonu izləmək istəyirsinizsə, bugünlər saat Bakı vaxtı ilə 21:00-da Hüseyin TV-nin Telegram kanalında olun. Mən o videonu paylaşacağım ki, siz də görəsiniz ki, bu din altında dırnaq arası dindarlar nə işlə məşğul olurlar. Diqqətinizə görə təşəkkür edirəm. Hüseyin TV-ni izləyin, bura çox maraqlıdır. Sizinlə mən Orxan Ağayev.